Bakı şəhəri Nəsimi rayonunda baş verən yanğın söndürülüb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə 112 qaynar telefon xəttinə Bakı şəhəri Nəsimi rayonunda yanğın olması barədə məlumat daxil olub. Dərhal Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq xilasetmə qüvvələri hadisə yerinə cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam edir.